Hüseynov İsmail hələ 2012-ci ildə hərbi xidmətdə olarkən əsker yoldaşları ilə minaya düşüb. Lakin o zaman bəxti üzünə gülüb. O da İsmail ölürsən, Allah təala onu atdı o yana. Oraq şeyləndə mən də həyatdə. Yoldaşım xəstə idi. Onu yedizdirim çayınca, özüm də çıxdım çölə. Qonşu ilə danışırdı. Görürsən ki, İsmail orada da qışqıranda, ay mama deyəndə mən burada hiss elədim, yıxıldım. Görürsən, hiss elədim. Qonşula qarşı deyirsən, bacı noxdurum, nə bilim, bəlkə İsmail'i bir şey. Qardaşı Novruz deyir ki, Tovuz döyüşlərindən sonra bizdən xəbərsiz hərbi komissarlıqda könüllü yazılıb. Döyüşə gedəndə də sevinirdi. Şam tərəfi 23-cü zəng elədi. Dedi, bəs çatmışıq Füzulidə. Dedim, ha, özüzdən müğayət olub. Elə şey yaxşıdır, yenə də həmşək gölür deyirdi. Ondan sonra elə ayın biri idi. Zəng elədi. Elə bir hiss eləyirdi. Zəng elədi, dedi, ha, mamadan müğayət olub. Özündən də müğayət olub. Komandiri deyir ki, smar etmə də. Birində top atacaqlar, nə bilim, nə olacaq. O da qulaq asmadı, gedir, yox, yaralılar oradadır. Mən gedib kömək eləyəcəm. Komandiri özü də. Sonra oradan da o gedəndə top atdılar, smar etmədi. Şəhidin ailə üzvləri deyir ki, onları ev növbəsinə də yazıblar. Mütəmadi olaraq gəlib maraqlanırlar.